رَبِّ اشْرَحْ لِي صَدْرِي وَيَسِّرْ لِي أَمْرِي وَاحْلُلْ عُقْدَةً مِّن لِّسَانِي يَفْقَهُوا قَوْلِي. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين وصلى الله وسلم على نبينا محمد وعلى آله وصحبه أجمعين. أما بعد. Aziz ve değerli kardeşler, muhterem izleyiciler, bugün inşallah güzel bir hadisen okuyacağız Allah'ın izniyle. Sahabelerin hayatından güzel bir hadise var, kıssa var. Çok maraklıdır ve çok faydalıdır. Ümmiyete sahabelerin hayatını okumak lazımdır. Onların hayatından obrazları var, onlara bakmak lazım. O epizodlar var, onları okumak lazımdır. Niye? İman artsın diye. Kalplerimiz yumuşalsın diye. Onların nece abid, nece salih insan, necə alim, necə mücahid olduqlarını bilmək üçün. Və biz də onlara oxşayaq deyə, onlar kim olaq deyə. Çünki onlar peyğəmbərlərdən sonra ümmətin, bütün ümmətlərin ən xeyirləridir. Peyğəmbərlərdən sonra insanların ən xeyirləri Peyğəmbər sallallahu aleyhi və səlləmin sahabələridir. Əlhəmdir, bu bizim üçün fəxirdir. Niyə? Bizim ümmətdəndirlər. Bizim üçün də fəxirdir. Və biz fəxr edirik ki, bizim belə sahabelerimiz var. Yani Peygamber sallallahu aleyhi ve sellem böyle bir sahabeler var. Bu bizim için vallahi fəxirdir, sevindirici bir haldır. Bizim örneğimiz, ibretimiz onlardır. Ne güzel hal bizim için, ne hoş bizim halımıza var. Bizim için fəxirdir ki, böyle bir insanlar bizim ümmetin başında gediblər. Ve onlar dediğim kimi çok salih, çok abid, mücahid, Allah yolunda çalışan ve fədakar qullar olublar. Onların hayatını oxumaq, onlardan örnek götürmək her birimizə vacibdir. Onları örnek götürmüyüb, kimi örnek götürəcək kardeşler? Kimi? Her birimiz Allah'a iman getirmiş. Ve mümin insan da, iman getirir insanı çalışmalı, hayatta həmişə qabağa addımlasın, düzdür mü? Arxa deyil, imanın kamilləşdirilmək üçün. Bunun üçün en büyük səbəblərdən biri, salih insanların hayatını oxumaqdır, xüsusilə də sahabelerin. Ve onların hayatını oxumaq insanın imanını artırır. Necə sələflərdən biri deyir, qəlbə ən faydalı olan şeylerden biri salihlerin hayatı oxumaqdır. Bunun kadar faydalı bir şeydir bilmirəm. Qəlb üçün. Ve biz de inşallah vaxt aşırı arada bax belə sahabelerin hayatından maraqlı bir qissə hekayelere toxunacaq. Toxunacaq ki, qəlblərimiz yumuşalsın, imanımız artsın ve onlara oxşamağa çalışaq. Deməli o sahabelerden biri, yəni ixtilaf var ki, hansı sahabenin sahabedir. Yani deyiline göre Abu Talha olur. Bildiğin Abu Talha değil. Abu Talha ki de nedir? Bu başkasıdır. Yani böyle şerhlerde böyle gelir. Düzdür, sahabenin adında ihtilaf var. Yani hansı Abu Talha demek yoksa Səbit ibn Qeys olub yoksa diğer olub. El mühim onunla bağlı olan bir qissedir. O Peygamber sallallahu aleyhi ve sellemin qonağını ikram ettiğine göre onlar hakkında, o aile hakkında ayet nazil olub. Demek ki qissə neden ibarettir? Bir gün bir kasıb bir nəfər müsəlmanlardan hədis İmam Buxarıda keçir. Əbu Hüreyrə rəvayət edir. Əbu Hüreyrə bilirsən də Xeybərdə iman gətirən müsəlmanlardandır. Hicrətin 7-ci ildə baş vermiş döyüşdür. Davus qəbiləsindəndir. Deməli Əbu Hüreyrə rəvayət edir ki, bir nəfər Peyğəmbər sallallahu aleyhi ve sellem yanına gəlir. Və deyir ki, Allahın Resulü mənə aclıq üz verib. O vaxtlar da çox az bir vaxt olub. Ona görə alimlər deyirlər ki, burada niyə görə sən tanıdığın məşhur Əbu Talha Əl-Ənsari deyil, yəni Ənəs ibn Məlikin belə deyil, atalığı, o Müsleymin yoldaşı. Deyirlər çünki Əbu Talha çox varlı birisiydi. İnşallah onun haqqında bir gün danışarıq, onun qissəsinin bağlı bir yaxşı bir məsələ var, faydalı bir qissə var. Bu deyir, ona görə deyir ki, o indi qissədə biləcəksən, bu o deyil deyirlər, səbəbini gətirirlər niyə görə? Çünki o imkanlı birisiydi. Burada baş verən hadisə isə kasıb bir Əbu Talha ilə bağlıdır. Ona görə deyir ki, bu o deyil, bu başqa Əbu Talhadır. El-Muhim, Ebu Hüreyrə rivayet edir ki, bir nəfər gəlir, deyir Peyğəmbər sallallahu aleyhi ve sellem'e ki, Allah'ın Resulü mənə aclıq üz verib. Yəni, çox acıb, kasıb bir vaxtlardır. Allah Resulü sallallahu aleyhi ve sellem öz sahabelerden birini göndərir xanımlarının yanına. Baxın, görün, bu qonaq üçün nəsə var. Və qadınları deyirlər ki, sudan başqa bir şey yoxdur. Dərsə diqqətlə qulaq as, hər cümləsinə fikir ver, dərsdən sonra faydaları siz çıxardacaqsınız. Həmişə mən danışıram veya biz danışırıq, bu dəfə bir yerdə danışacağıq. Ona görə diqqətlə qulaq as. Dərsdən faydalara çıxaracaq, ibrətlər götürəcəyik.
Deyir ki, sudan deyirlər ki, xanımları, sudan başqa heç bir şey yoxdur. Allahu akbar. Dünyanın hökmdarı, məliki, insanların bəşəriyyəti ən xeyirlisi evində sudan başqa bir şey yoxdur. Allahu akbar. Bugün hansı bir hökmdarda bunu təsəvvür eləyə bilərsən? Hansı rəhbərdə, öndə gedəndə? Öndə gedən insanlarda bu şeyi təsəvvür edə bilərsən, qardaş? Biz də təsəvvür eləyə bilərsən bunu. Biz qoyaq, biz də hökmdar deyəlik. Sıradan bir insanıq. Dünyanın hökmdarı, bəşəriyyətin seyidin evində sudan başqa bir şey yoxdur. Özdə bir xanım yox, xanımlarının yanına göndərir. Deyirlər ki, sudan başqa bir şey yoxdur. O zaman Allah Rasul deyir ki, kim bu qonağı evində qonaq edər? Kim etsə Allah ona rəhm etsin. Sahabələrdən biri qayda deyir ki, mən edərəm ey Allahın Rəsulu. Və qonağı götürür, gedir evə, yoldaşına deyir ki, evdə nə var yeməyə? Xanımı deyir ki, evdə heç bir şey yoxdur, ancaq uşaqların yeməyi qalıb, az bir şey qalıb. Və xanımına deyir ki, qonaq gələndə sən hazırlıq gör, sanki yeməyi hazırlayırsan, çırağı yandır, sonra qonağa qarşısına yeməyi qoyarıq və biz də elə aparaq gözümüz, sanki biz də yemək yeyirik. Yəni, uşağa çatan yemək üç adama çatmaz, axıyyətlə bir kişiyə çatmaz. Yəni, uşaq nə yer ki? Belə deyək, bir qarın bir şey yiyir də, balaca bir şey yiyir. Uşaqla kişi yeməyi bir deyil. Və özümüzü elə aparaq ki, sanki biz də qabıdan yemək yeyirik və çırağı da söndürərsən. Yəni, özü elə apararsan ki, sanki çırağı düzəldirsən, çırağı söndür. Və elə deyir, qadın yeməyi hazırlayır. Çırağı düzəldirmiş kimi elə eləyir ki, çıraq sönsün, görsənməsin, qaranlıq olsun. O vaxt bizim evlər kimi belə işıqlı, nurlu deyildi evlər. Bir şam idi, çıraq yandı, söndürsə, hər yer qaranlığa qərq olurdu. Və başlayırlar yeməyə, sanki özləri də qonaqla bərabər yeyirlər. O vaxt ki, evlər bir neçə otaqlı deyildi deyənə, qadın ayrı otaqlı deyildi, hamısı bir otaqdaydılar. Həmçin qadın hicablı idi. Bir yerdə yeyirlər, sanki bir yerdə yeyirlər, əllərini qaba aparanda bir yerdə yeyirlər qazana. Və deyir, uşaqlar da yatızdır. Başlarını qat yatızdır. Çünki ağlayacaq, acıq vəsə, yatızdır inan ki, yaddan çıxsın yeməkləri. Elə də eləyirlər, yeməyi hazırlayır. Bir yerdə yemiş kimi sanki yeyirlər, uşaqlar da yatızdırır. Və səhərsi sahabə gəlir Peyğəmbər sallallahu aleyhi və səlləm yanına, yəni elm məclisinə, Allah Rəsulun məclisləri, elm məclisləri olurdu. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, Allah sizin dünənki əməlinizə təəccüb etdi. Və ya ləfsə gəlir ki, güldü. Yəni, yaxşı bir əməl etdi. Allahın təəccüb etməsi, mümindən olan bir əmələ gülməsi o quluna razı olmasının əlamətidir. Və sonra deyir, bu ayələr nazil oldu. وَيُؤْثِرُونَ عَلَىٰ أَنْفُسِهِمْ وَلَوْ كَانَ بِهِمْ خَسَاسًا Özləri ehtiyac sahibləri olduğu halda başqalarını özlərindən üstün tutarlar. Bu ayə Ənsarlar haqqındadır. Və deyirlər ki, ayənin bu hissəsi, yəni bu ayə Həşr surəsinin ayələridir. Bu, bax, bu ailə haqqında, yəni deyilənə görə Abu Talih adında sahabədir və onun qadını, bu ailə haqqında nazil olmuş bir ayədir. Çox faydalı bir ibrətamiz bir hekayədir, qıssədir. Biz burada sahabələrin fədakarlığını görürük. Deməli, bu hadisədən biz nə ibrətlər götürdük, nə faydalar əldə etdik. Birinci, mən deyəcəm, qalanını sizdən soruşacağım. Deməli, ən böyük faydalardan biri, dərəsin əvvəlində də dedim, Peyğəmbər sallallahu aleyhi və səlləmin təvəzzökar, kasıb həyat tərzi sürməsidir. Sadə bir insan. Baxmayaraq ki, dünyanın hökmdarı dediyim kimi, insanların məlikidir. Ondan xeyirli yer üzərində insan gəlməyib, gəlməyəcəkdir. Lakin həyat tərzinə bax, yaşayışına bax. Bugün heç kəs adi müsəlman belə elə yaşamır. Gəlir ki, rivayətlərdə evində günlərlə, aylarla ocaq qalanmır yemək pişirmək üçün. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm istəsəydi, dua etsəydi, vallahi arxasında qızıldan, gümüşdən dağlar olardı. Lakin Allah Rəsulu dünyanı istəmirdi. Peyğəmbər sallallahu aleyhi və səlləm ən varlı insan idi, lakin kasıb kimi yaşayardı. Qənimətlər gəlmirdi, gəlirdi. Hamısı Allah yolunda saxlayardı, xərcləyərdi. Hamısı Allah yolunda nəfəqə edərdi, xərcləyərdi. Özünü heç saxlamazdı. Hətta dünyasını dəyişəndə bir yəhudidə zirehi qalır. Onun əvəzində arpa götürmüşdür. Sonra vəfatından sonra onu geri qaytarırlar. Əbu Bəkir və ya Əli rivayətlərdə gəlir, gedir onun Peyğəmbər Allah üçün borcunu ödəyirlər və onun zirehli paltarını və qalxanını geri götürürlər. Yəni belə bir həyat tərzi sürüb Peyğəmbər sallallahu aleyhi və səlləm.
Niye? Elinde olan hamısını Müslümanlara xərcləyib. Allah yolunda xərcləyib, cihada xərcləyib. Niye? Dinimiz yayılsın deyə. Müslümanlar zəfər kazansın deyə. Allah'ın kəlməsi uca olsun deyə. Bax, belə bir həyat tərzi sürüb. Hər şeyini Allah yolunda fəda edib. Bugün belə hökümdarlar, belə rəhbərlər, belə məliklər var. Yoxdur vallahi. Olmayacaqdır, biləsən. Hər şeyini Allah yolunda verən nə qədər insan tanıyırsın? Sahabələrdən bax, belələr olur. Abu Bəkir kimi, radiyallahu anhu. Gəlir Allah yolunda hər şeyini verir. Peyğəmbər sallallahu aleyhi ve sellemin önünə qoyur. Bütün mal dövlətinin var yoxunu. Var dövlətinin hər bir şeyini. Allah Resulü deyir ki, nəsə saxlamışsan evində ailən üçün, deyir Allah və Resulunu saxlamışam. Bugün bunu eləyən var. Yoxdur. Sahabələr belə olur. Başqası gəlir, ən yaxşı var dövlətini, ən gözəl mülkünü Allah yolunda xərcləməksə gəlir Allah Resulü yana, o Abu Talha dedim, Əl-Ənsari. Mədnədə ondan varlı Ənsar yox idi. Xurma bağları var idi. Aya gelir, aya nazil olur ki, sizlerden biriniz en sevdiği şeyi Allah yolunda xərcləmədikcə, ha, yaşlığa çata bilməz, təqvaya çata bilməz. Aya hemen buna təsir edir, deyir ki, mənim əlimdə en yaxşı olan hansıdır, mənim xurma bağlarım. Deyir, ey Allah Resulü, bunu sənə verəm, ne de istəyirsən xərclə. Bugün bunu eləyən nə qədər müsəlman var, qardaş? Ona görə onlar fədakar olublar, sahabələr, onun görə deyirik ümmətin və insanlar ən xeyirlərdir peyğəmbərlərdən sonra və Allah Resulü həyatı da gör necə olub, onlar üçün böyük bir ibrət olub və onlar da ondan çox tərbiyə alıblar, əxlaq, yaşayış, tərbiyə, cihadını, hər bir şey onlardan öyrəniblər, ondan öyrəniblər. Və dediyim ki, fayda, birinci fayda Peyğəmbər sallallahu aleyhi ve sellemin sadə həyat tərzi sürməsi, kasıb həyat tərzi sürməsi, kasıblar kimi yaşayıb. Bu, ən birinci faydalardan biri. İkinci fayda. İkinci fayda evdəkilərin halını bilmək, birbaşa aparmaqda. Bəli, xəbər göndərir. Bu da ədəbdəndir. Həmən qonaq evə aparma. İndi ola bilər sən evindən agahsan, bilirsən ki, evdə nəsə olacaq. Lakin sən belə deyək də, doğrudan da kasıb həyat təsirürsən, həmən kimisə evə aparma. Bir maraqlan, gör evdə nəsə var. Apararsan, heç nə olmaz, baxma, biraz utanarsan. Ki, ev, xəcalət çəkərsən ki, gətirdim, amma evdə heç nə yoxdur. Həmçinin qoy, qadın da hazırlıq görsün. O bəzi olur deyir, bəzi məsələn qardaşlar ya müsəlmanlar nə edir? Birbaşa qonaq evə aparır. Qadın ki, bu gətirdin bəs axı mən heç hazırlamamışam. Axı heç nə yoxdur. Hə gəl yarım saat, bir saat hazırlıq gör, nəsə get al gəl. Qadını da sən pis vəziyyətə qoyursan evdəki xanımı. Və ona görə bəli, ədəbdəndir ki, evə qonaq aparsan, qonaq aparsan. Əvvəlcədən xəbər ver gedən ki, bax evə qonaq gələcək. Nəsə var? Yoxsa gedək alaq gətirək. Birbaşa gətirmə də. Bəlkə qadın da elə bir vəziyyətdədir ki, yemək pişirmək halı yoxdur. Bəlkə xəstədir, ağrırsan, xəbərin yoxdur. Çöldəsən, məscidə gedimsən, işə gedimsən. Deyirsən ki, gəlirik. Bəli, xəbər göndərmək ədəbdəndir. Həmçinin qadına qayğı göstərməkdir, qadına dəyər verməkdir. Evin, yəni evdə işləri kim görür? Qadın görür. Mətbəxin sahibi kimdir evdə? Qadındır. Qonağa yemək kim bişirəcək? Qadın bişirəcək. Ona görə əvvəldən xəbər verməyin yaxşı olur. Əgər əmin deyilsənsə, xəbər ver. Növbəti fayda, belə gedirik, ev yox, kim şey eləyə bilməsə, yəni sağ tərəfdən bilməsə, başqa yerdən də verə bilərsin. Evində xərc olmaq. Gözlə, sağdan gedək, deyə məsələ, ha. Peyğəmbər sallallahu aleyhi ve sellem. Xanımlarının ədəbi ki, yəni dedi, evdə heç nə yoxdur, amma gələ eləmədi bundan dolayı. Bəli, qani olmaqları. İnsan gərək özündə olana qani olsun. Heç vaxt giləylənməz də ki, bu nədir, bu nə yaşayış tərzi, axı sən Allahın Rəsulusan, sən Peyğəmbərsən, sənə qənimətlər gəlir, sənə filan şeylər gəlir. Özündə saxla, biz də yaşayaq, biz də qadınıq. Onlar üçün nə idi əsas üstün? Allah və Rəsulunun sevgisi, razılığı. Onlar dünya malını dağında heç vaxt qaçmayıblar. Və onlar Peyğəmbər sallallahu aleyhi və səlləm ərə gedəndə bilirdilər kimə ərə gedirlər və onları hansı həyat tərzi gözləyir. Onlar Allah və Rəsulunu və axirəti hər şeyin üstün tutdular. Ona görə deyirik ki, vallahi Peyğəmbər sallallahu aleyhi ve sellem qadınları bütün qadınlara örnəkdir. Hər bir qadın imanın artmasını istəyirsə, həqiqi salihə müminə qadın necə olduğunu bilmək istəyirlərsə, qoy Peyğəmbər sallallahu aleyhi ve sellemin xanımların həyatını oxusunlar. Xanım kimi xanım idilər. Zövcə kimi, bacı kimi, ana kimi, onlar kimi heç kəs gələ bilməz. Bu dünyaya gəlməyib, o cür qadınlar kimi. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem qadınların həyatı bütün qadınlara nümunə ibrətdir. Qoy qadınlarımız onların həyatını oxusun. Hər bir hallarında Allahdan razı idilər, şükür edərdilər və heç vaxt narazı olmazdı, gilələnməzdir həyat tərzlərinə.
Allah ve Resul onlara kifayet edir. Kifayet edir elhamdülillah. Ha. Sahabenin fədakarlığı, Peygamber sallallahu aleyhi ve sellemin qonağın öz çətinlik halında Peygamber sallallahu aleyhi ve sellemin qonağın o çətinliyə dözüb qonaq etməsi. Bəli, dediyimiz kimi, bəli, sahabelerin fədakarlığı özlərində az ola ola başqasını özündən üstün tutdu. Özündə olanı ehtiyacı var. Balasının ehtiyacıdır, balasının yeməyidir. Bu ağır bir şeydir, ya çətin bir şeydir. Ya sən övladının yeməyini kiməsə verirsin. Bir var çoxdur verirsən, bir var azdır, çatmır və uşağın onu verirsən. Bunu hər adam bacarar. Onun ki, hədisdə gəlir ki, Allah Rəsulu buyurur sallallahu aleyhi ve sellem, deyir ki, bir dinar 100,000 dinarı ötüb keçdi. Deyir ki, kişi olur, evində 2 dinarı olur. Onun birini Allah yolunda xərcləyir. Yəni, bu 2 dinardır, bu nə qədər çatacaq buna? Bir gün, 2 gün. Yəni 5 manatı var, 1 manatı var, 50 qəpik, kiminsə 50 qəpik başqasının. Deyir 2 dinarı var, onun birini Allah yolunda xərcləyir. Digərinin deyir 100,000 dinarı var. Evində var dövləti çoxdur. Gəlir oradan xərcləyir. Ona görə deyir ki, Allah Rəsulu 1 dinar 100,000 dinarı ötüb keçdi savabda. Yəni təsəvvür etsən də olmaya özünə gücündən çatır, onu belə bölüşürsən. 100 minin var, bunu bölüşməyə nə var ki, hə? Qafı deyilə, qardaş, ehtiyacın var. Bismillah, çıxartdın, 1,000 verdin. 2,000 verdin. Bir də var ki, özündə var, azlı, özü və gücündən çatır və onun da yarısını Allah yolunda xərcləyirsən. Təbii ki, üstün olanı budur. Hə, bu sahabə də, radiyallahu anhu, Allah onlardan razı olsun, ondan və xanımından. Görürsən, özündə az olan şeyi, nəinki az, balasının yeməyini Allah Rəsulunun qonağının qarşısına qoyur. Bunu hər adam bacarmaz. Çünki ne, özündən keçməyə rahatsız, ey bir işin işin olmaz, özüm kimi ver, amma balanınkini verərsən. Zaten hamı niyə üçün çalışır? Övladı, balası yaxşı yaşasın, yaxşı yesin, içsin, doysun, düzdür qardaş. Amma bunlar nə edirlər? Allah onlardan razı olsun. Balasını acıyat ızdırır və onun yeməyini başqasına verir. Valla bu, böyük bir iman tələb edir. Bu, fədakarlıq tələb edir. Gör necə olub Peyğəmbər sallallahu aleyhi ve sellem sahabələri və onları sevmək bizə vacibdir. Onları sevmək, onlara hörmət etmək, onların irzin qorumaq imandır. Təqvadır, ehsandır. Onlara üsyan etmək, tən etmək, onlara buğz eləmək, vallahi nifaqdır, küfürdür. Yəni onların sahabələr haqqında tən etməyən hökum var insanlar haqqında. Necə, hökümləri nədir? İnsan kafir də ola bilər. Yəni təsəvvür edin ki, bu cür insanlara tən etmək olarmı? Onları təhqir etmək olarmı? Onları mürtət olmaqda, münafiq olmaqda ittiham etmək olar mı? İnsan nə qədər ağlı naqis ola, imanı zəif ola, xəbis ola ki, onlara belə tən edə. Növbəti fayda. Qulun xeyirli əməli Allahın sevinməsi. Bəli. Qul yaxşı əmələ görəndə Allah buna sevinir. Və Allah bir qulundan razı qalarsa, vallahi dünya və ahirətdə xoşbəxt olacaq. Xoşbəxt olacaq. Əsas Allahın bizdən razı qalmasıdır, bizi sevməsidir. Bunun üçün də biz elə şeylər etməliyik ki, o sevgini və razılığı qazanaq. Hamımız deyirik, sevirik. Amma əsas nədir? Allahın bizi sevməsi, bizdən razı qalmasıdır. Bunun üçün də gərək əməllər eləyək. İman gətirib salih əməllər etmək lazım. O zaman Allah qulundan razı qalar. Allah qulunu sevər. Növbəti fayda. Peyğəmbər sallallahu aleyhi ve sellemin sözünə riayət etmək. Bəli, Peyğəmbər sallallahu aleyhi ve sellemin sözünə riayət etmək, tabi olmaq. Həmən icabət eləmək. Onlar elə idilər. Allah Rəsulü bir söz deyəndə can atarlar ki, onu eləsinlər. Həmən tabi olardılar. Görürsən, sahabələrin tabiçiliyi, itaətini. Bugün bunu müsəlmanlarda görmürük bəzilərində. Əfsuslar olsun. Allah Rəsulü yoxdur deyə bəzi əmirlər, qadağalar bizə yüngül gəlir. Elə baxma da, hədisi oxuyursan sən, məhz orada ki, nəyisə Allah Rəsulü vacib edirsə və nəyisə buyurursa, hesab edir ki, qarşında durub onu sənə söyləyir. Bax, belə başa düşmək lazımdır. Bugün bunu biz hiss etmirik deyə özümüzdə, bunu yaşaya bilmirik deyənə. Bəzi əmirlər və ya müstəhəblər və ya qadağalar, haramlar, məkruhlar bizə adi gəlir. Yəni, adi də heç nə olmaz. Heç nə olmaz demək lazım deyil. Hesab et ki, önündə durub sənə bunu əmr edir. Və ya sənə bunu buyurur, məsləhət görür. Həmən etməlisən. Və ya qadağan edir, və ya çəkindir, və ya edir, eləməsən yaxşı. Belə başa düşməlisən hədisi oxuyanda. Belə başa düşsək, vallahi belə baxanda bizim fərqi olmayacaq. Onu Allah yazsın, bir başa meşikdir yoxsa, o sözü bizə gəlib çatdı mı? Belə olduğumuz halda inşallah ki, çox xeyirlər əldə edəcəyik. Yaxşı, sonraki fayda.
Özlerini yeğirmişim gösterip konağı utandırmamak. Özlerini yeğirmişim gösterip konağı utandırmamak. Yani bunu da oradan belli çıkartmak olar. Özler niye böyle ederler ki? Sanki konağı bilmesin ki ancak olanı budur. Utanar, yemez, xəzalet çeker, düzdür, yaxşı faydadır. Sonra? Qonağa qarşı ədəbli olmaq. Haradan çıxartdın faydanı? Əsin hansı hissəsindən? Təlidillənmək. Kim faydanı çıxartdı, o da danışacaq. Onlar qonağı qarşılaması, yəni ki, gövdəsini bilməsi, aha, yəni ki, öz halını ona bildirməməsi. Yəni qonağa qarşı nə dedin sən? Yəni qonağa qarşı ədəbli olmaq. Bəli, ədəbli, qonağa qarşı ədəbli olmaq. Ümumiyyətlə, qonağa ikram etmək. Ümumiyyətlə, ikram etmək bu özü böyük əməldir. Qonağı xüsusilə ikram eləmək böyük əməldir. Allah Rəsulü deyir ki, sallallahu aleyhi ve sellem, Mən yu'minu billahi vəl yevmil əxir fəl yukrim dayifahu. Kim Allaha və axirə günə iman gətirirsə, qonağa ikram eləsin. Qonağa yaxşılıq eləsin, yedizdirsin, sizdirsin. Bəli, bu hədisi də, bu hədislə bərabər gətirəndə, bəli, fayda götürmək olur ki, qonağa ikram eləmək, yaxşılıq eləmək. Sonra? İslamın gözəlliyi, İslam qardaşlığı. Bəli, bəli. Bəli, İslam qardaşlığı mühümlüyü, qardaşlar, vallahi bu mühüm bir şeydir. Biz onlardan çox öyrənməliyik, vallahi qardaş, sahabələrdən çox öyrənməliyik. Hansı məsələni istəyirsən, bizim həyatımızla bağlı olsun, hamısı onların həyatında keçib təcrübədən. Bizə qalan nədir? Oxuyub, götürüb əməl eləmək. İslam qardaşlığı. Vallahi bugün müsəlmanlar, mühacir və ənsarlar kimi qardaş olsalar, bilirsən nə qədər uğurlar əldə eləyərik. Nə qədər zəfər qazanarıq. Müsəlmanlar daima ucu olar. Lakin onlar kimi ola bilmirik deyə nə əqidədə, nə əxlaqda, nə davranışda, nə bax, yaxşılıqda, qardaşlıqda belə ola bilmirik deyə. Bugün müsəlmanların halı acınacaqlıdır. İxlaflar bir yandan, nə bilim, problemlər digər tərəfdən, istər ailə zəmində olsun, istər müsəlmanların bir-biriyinə olsun və s. Nə qədər problemlər var, qardaş. Müsəlmanlar yoxsan uğur qazana bilmirlər. İslam dini ən hörmətli, ən uca dindir, lakin o dini daşıyanlar bugün çox geri qalıblar. Səbəb birinci özümüzdədir, qardaşlar. Çünki sahabələrin yaşadığı həyatı yaşaya bilmirik. Onların əqidəsi kimi əqidə yoxdur bugün müsəlmanlarda. Əqidədə inhiraf var, azğınlıq var. Əxlaqda azğınlıq. Müsəlmanlarla rəftar, müsəlmanın bir-birinə rəftarında görsən, naqisliyi və s. Nə qədər problemlər var, Allah hamımızı islah edəsin. Növbəti fayda. Kişilər öz qardaşına azlığını etiraf etməsi, yəni icazə olmaz. Bəli, bəli. Əgər ehtiyac varsa, zərurət varsa gəlir bir müsəlman qardaşıma deyə bilərsən ki, mən acam, qarnım acıb, mənə doydura bilərsənmi? Və ya ehtiyacın var, mənə pul verə bilərsənmi? Təbii, istəməmək ən əfzəlidir. Lakin ehtiyacın var, istəyirsənsə burada problem yoxdur. Problem hardadır? Ola ola istəyirsən. Və ya özü yola verə bilərsən, nəyəsə, amma yenə istəyirsən. Bu problemdir. Bir də peşəyə çevirmək. Bəli, bəzi adamlar bunu hətta peşəyə çevirib. Yəni, ancaq sədəqə yiyir. Yəni, işləyə bilər də. Deyək ki, bu adam işləyə bilər. Lakin özü də əziyyət vermək istəmir. Əziyyət vermək istəmir də. 100 dənə bəhanə gətirir. Ora mağırır, bura mağırır, filan şey bacarmıram. Problem yoxdur. Fəhləliyi bacarmırsan, satıcılıq eləyə də bilmirsən. Maşın sürə də bilmirsən. Nə mümkün bir şey, nəsə örgən elə də, yəni gözləmə ki, kimsə gətirib nəsə mənə verəcək, mənim də adımı sədəqə alanlar siyasına salın, nə olar, mənə də gətirin verin də. Hani nəsə örgən də. Örgən öz əlinin zəhmətini donar. Bunları bacarmasan, eybi yox, problem yoxdur. Müsəlmanlar zaten bir-birinə dayaq olmalıdır, dəstək verməlidir. Lakin elə adamlar var ki, valla sədəqə yeməyə örgəşib, qardaş, sədəqə almağa örgəşib. Qapısına sədəqə aparsan, görsən evindən 2 dənə hündürboy oğlan çıxır, oğullar. Bunlar işləyə bilər də, sən niyə sədəqə yiyirsən? Xoşva gəlir. Bəli, o alışqanlıq yaxşı şey deyil. Amma indi dediyimiz ki, həyatdan götürürük ki, ehtiyac varsa bir müsəlmana ağız aça bilərsən, əgər ehtiyacın var, çətinliyi var, orada problem yoxdur. Lakin ən əfzəl olan təbii ki, tərk eləməkdir. Lakin bu cür istəməkdə də günah yoxdur. Müsəlmanlar zaten bir-birinə dayaqdır həmişə. Amma deyirik ki, əfzəl olanı hansıdır qardaşım? Tərk eləməkdir. Yaxşı. Növbəti fayda, çıxaq görüm. Ha? Buyur. Ərinə sadiqliyi. Ümumiyyətlə övlada qarşı məhəbbət ən çox analarda olur. Yəni əri deyə-deyəcə, yəni uşaqların yeməyin, yəni qonağa verək, yəni xanım da ona heç nə demədən sadiq qaldı. Yəni öz ərinin dediyini elədi. Bəli, qadının itaatkarlığı. Bəli, ərinə qarşı sadiq olması, ərinin sözündən çıxmaması.
Bu hadisdən bunu götürmək olar. Yəni, öz övladını, yeməyini qonağa ikram etmək və ərinin sözündən çıxmamaq, gileylənməmək, axı, niyə gətirdin? Uşağımızın, balamızın yeməyiydi, sən bunu başqasına verirsən, axı, belə eləməyəm, axı, bizim balamızdır. Fədakardır, hətta balasını belə fəda elədi, belə deyək də. Balasının ruzisini, yeməyini belə öz Allah Rasulunun qonağına fəda elədi. Ha, eyni adamlar deməsin. Bax, onu əlbə qal gözlə. Orada bir şey də qəsd olunur. Yəni xeyir naminə nəyisə qəsd edir. Belə deyəndə çırağı söndürür. Xeyir naminə. On demək eyni mənanı deyir. Özlərini göstərmiş kimi sanki yemək illər. Onu da ora əlavə eləmək olar. Aha sonra. Mənə... Ha, eşidirəm, buyur sən de. Allah əzəl əzəl ən böyük müddət olan Quran-Kərimdə biz qiyamət gününə qədər bir ailənin zikr olunması. Bəli, bu o ailə üçün fəzilətdir. Qiyamətə qədər bu din ayaqda durduqca, Quran qalxmadıqca, yer üzərindən götürülməz, hamımız o ayəni oxuyacaq və bu ailəni yada salacaq. Və deyəcək ki, Allah onlardan razı olsun. Allahın bizi onlar kimi elə. Təsəvvür elə gindən, bir ailə haqqında nazil olur. Özə nə ayə? Bu müjdə ayəsidir. Allah bir quluna əməlinə gülərsə, burada təəccüb edərsə, buradan götür ki, fayda Allah gülür və təəccüb edir. Lakin özdə məxsus bir şəkildə, burada təşbih yoxdur. Bəli, Allahın müəyyən sifətləri var ki, isim kimi müştərəkdir qullardan, lakin keyfiyyətdən baxanda fərqlidir. Heç kəs demir ki, Allahın gülməsi məxluqatın gülməsi kimi. Xeyr, Allahın özündən məxsus kamil bir şəkildədir. Təəccüblənməyi də həmçinin. Və Allah təala bir qulun əməlindən təəccüb edərsə, gülərsə, bu, o qulundan razı olduğunu bildirir. Və Allah da bu qulundan razı oldu. Bu ailənin əməlindən razı qaldı. Bu da o ailə üçün müjdədir. Həmçinin onlar üçün fəzilətdir ki, qiyamətə qədər onlar haqqında ayə oxunur. Həşr surəsinin ayələridir. 8 və 9-cu ayələrdir. Və yusiruna alə anfusihim və law kana bihim xasasa. Sonra özləri ehtiyacı olduğu halda başqalarının üzərinə sünnətlər. Aha sonra fayda. İxlaslı eləmələr. Qadında kişidə ixlaslı olmalı. Allah razı olsun. Və bu mən o faydanı gözləyirdim. Dedim kimsə demə sözüm deyəcəm. İxlaslı idilər. Bax, deyir sabahsa gəldi Allah Rəsulun yanına. Yəni gəlib məclisdə oturur. Demədi Allah Rəsulu. Hə, dedim qonağa ev apardım. Yedizdirdi, içizdirdi, hətta belə elədi. Utanmasın deyənə özümüz də yalandan göy yemək yemiş kimi yeyirik, balalarımızı ac yatırdıq. Yəni danışma, heç edilmədi. Allah Rəsulu özü xəbər verdi ki, Allah sizin əməlinizdən gülür və ya təəccüb edib. İxlas çox mühümdür vallahi, qardaş. Bugün nə qədər müsəlmanlar var, axşam bir əməl edir, sabah hamıya deyir. Və ya sabah bir əməl edir, axşam hamıya deyir, söyləyir. Allahın razını qazanmaq istəyirsən, mütləq əməlində ixlaslı olmalısan. Mütləq. Ola bilər insanlar bilməsin. Elhamdülillah, bilmədi, lap yaxşı. Əsas Allah razı almaq deyildi, qardaşım. Əsas ahirət mükafatı deyilmi? İnsanlar bilməsə də olar da mənim əməlimi. Elə əməl var, təbii ki, onu sən gizlətməyəcəksən. Məsələn, namaz qılmaq. Bəzi bidət əhli var, namaz qıldıqlarını gizlədirlər, söyləmirlər. Məsələn, nurçularda belə bir şey var idi. Bunlar gizlədərdilər. Demirlər biz namaz qılmaq. İşləyirsən, illərlə heç bilmirsən namaz qılmaq. Gizlədir, elə bilir ki, burada gizlətmək lazımdır. Xeyr. Namaz İslamın rükünlərindən biridir. Şəhadət kəlməsindən sonra ən birinci rükündür, ən fəzilətli rükündür, ən vacib olan rükündür. Sən bunu söyləməlisən, sütundur. Namaz qılın, ey insanlar, göstərməlisən, bildirməlisən. Ha, onlar gizlədirdilər, demirdilər. İllərlə işləyirsən, bir yerdə oxursan, sonra sən agah olur ki, bu namaz qılınmış ki, məclisdə görürsən. Elə əməl var ki, sən onu bildirməlisən, bəli, bu əməl sən edirsən. Hətta bəzi hallarda o müəyyən əməllər var, dediyimiz kimi, o belə müstəhəb əməllər, yəni orada ixlas, yəni orada əməli gizlətmək var, onu bəzi hallarda bir özə verə bilərsən, niyə insanlar faydalansınlar deyə. Yəni sən, yəni sanki məsələ ibrət olsun deyə, bəzi əməlləri deyə bilərsən, orada problem yoxdur. Lakin burada görürsən, sahabə heç söyləmədi, ehtiyac yoxdur, onu söyləmədi. Elə gəldim mənə, Allah özü xəbər verir ki, Allah əməlimizdən razı qalıb. İxlaslı ilə gəlib demədi, ey Allah nasıl belə elədi, belə elədi, dediyin kimi elədi, apardı, gecizdirdi, içizdirdi, axırıncı yeməyimiz idi, balamızın yeməyidir, onu biz Allah yolunda fəda elədi, bunu danışmadılar. Bəli, onların ixlaslı olması. Deyirəm, ona görə deyirəm ki, onlardan çox şey öyrənəcəyik biz inşallah, çox şey. Oxuduqca öyrənəcəyik. Onlardan və başda Peyğəmbər sallallahu aleyhi ve sellem olma şərtiylə. İxlaslı olmaqları, bəli, sonra... Deyir, biz demək üçün oturmuşuq da burada. Şeyrə can atmaq. Xeyrə dərhal can atmaq. Sallallahu aleyhi ve sellem. Bəli. Həmən Allah Rəsulü bir şey söyləyən kimi həmən ona icabət edərdilər. Buyur Allah Rəsulü eləyərik və sər və illahi gör. Həmən dedi ki, aparı mən qonaq eləyəcəm. Bəli, həmən Allah Rəsulü icabət etməkləri. Sonra bir xeyir əmələ nail olmadıqdır.
kadın ve kişinin birbirine yardım etmesi, Bəli, burada kişi və qadının yardımlaşması. Görürsən, salihə qadını da həmən ərinin sözünə itaat elədi. Ərinin sözünə tabi olduğuna bu işə yardım elədi. Yardımlaşdılar. Yəni, qadın giləylənmədi, deyinmədi, ərinin könlünü sındırmadı, onu qonağa gətirin görə peşman eləmədi. O da elə həbəsiz olmadı, elhamdülillah. Salihə qadının burada bilinməsi, görsənməsi, həmsin kişinin də, gəlin kişiləri də xatırlayaq. Qadın da fəxr eləməlidir ki, əgər onun əri salihdirsə, onunla fəxr eləməlidir. O qadın da görsən, həm də əri salih kişiydi. O da qadın üçün fəxirdir ki, elə bir yoldaşı var, zövcü var. Və bugün qadınlar da, əgər sənin evdə kişinin ərin salih, abid, xeyrxar bir insandır, sən əlhəm də buna sevinməlisən, bu ilə fəxr eləməlisən. Həmçin kişi də evində qadını salihə qadındırsa, müminə qadındırsa, Allaha və Rasulünə itaat edəndirsə, ərinə qarşı itaatkarsa, buna görə sevinməlidir, əlhəmdülillah. Bəli, yardımlaşmaq. Kişi və qadının salih, xeyirli əməllərdə yardımlaşması. Sonra bir ikisini də deyək, dərsi bitirək. Bəli, Quranın nazil olma səbəbləri. Bəli, indi burdan məsələn alimə gətirirlər də ayələrin nazil olma səbəbləri nədir? Bəzən Allah Taala ümumi olaraq bir ayə nazil edir. Bəzən hər hansı bir hökmü bəyan etmək üçün nazil edir Allah Taala ayələri. Bəzən bir hadisə haqqında ayə nazil olur, hadisənin baş vermə səbəbi və s. Yəni Quranın nazil olma səbəblərinə müxtəlifdir. Onlardan biri bəli, hadisəni bəyan etmək, hökm bəyan etmək. İndi burada da hadisə baş verdi və Allah buna görə ayə nazil etdi. Yəni bu hadisə belə baş verdi və orada buna görə ayə nazil oldu və orada da fəziliyyət sahiblərinin fəziliyyəti üzə çıxdı və ya da görsən münafiqlər haqqında ayələr nazil olur. Məsələn baş verir, münafiqlər əməl edirlər, Allah ayə nazil edir ki, münafiqlər belə etdilər, agah olun, bilin və s. Hə. İmkanı zəif, imkanı güclü olan hər bir ailəyə nümunə. İndi onu demək olar ki, onu qeyd elədik. Orada bir dəfə əhlinədə bir rəddiyə var, çünki Allah spontanın gülümsəməsi. Bəli, dərsdə də onu qeyd elədik. Biz etiqad edirik ki, Allah təəccüblənir. Allahın təəccüb etmək və gülmək sifəti vardır. Lakin dediyimiz kimi bu məxluqata bənzəmir. Yəni Allahın bir sifəti varsa, adda oxşarlıq olsa da demək deyil ki, keyfiyyətdə də oxşarlıq var. Allah Taala eşidir. Onlar da bunu isbat edirlər. Lakin Allahın eşitməsi ilə qulun eşitməsi bərabərdir. Deyəcəklər yox. Deyir, orada necə isbat edirdinsə, burada da isbat edəcəksən. Əgər Allah eşidirsə və biz də eşidirik. O demək deyil ki, oxşarlıq var. İspat eləmirsən də oxşarlığı. Deyir, bəli. Deyir, bəli. O zaman burada da ispat eləməyəcəksən. Allahın həyatı var. Var, Allah yaşayır. Məxluqatı da həyatı var. Onlar da yaşayırlar. Eyni deyir, oxşarlıq var. Deyir, yox. Deyir, yox. Orada necədirsə, burada da elədir. Heç bir fərq yoxdur. Allahın gücü, qüvvəti varmı? Qüdrəti var. Deyirlər, bəli, qüdrəti var. İspat edirlər. Deyirsən, məxluqatda qüdrət var. Deyir, bəli, var. Oxşatdın axı. Deyəcək, yox. Deyir, o zaman necə ki, orada oxşatmadın, dediyin ki, özünə məxsus bir formadadır. Keyfiyyətdə eləcə də bu sifətdə də Allaha məxsus keyfiyyətdədir. Oxşarlıq yoxdur, bənzərlik yoxdur. Və eləcə digər sifətlərdə görməkdir, eşitməkdir, güc, qüvvətdir, həyatdır. Bunlar hamısı, bunlar isbat edirlər bu sifətləri. Bu sifətlərdə oxşarlıq olmadığı kimi, elm sifəti, oxşarlıq var. Allah öz qullarını alim adlandırır. Allah da alimdir. Qullarından da elm sahibləri var, bilənlər var, elm sifəti daşıyanlar var, alim olanlar var. Bənzəyirlərmi? Xeyr, deyəcək xeyr. O zaman digər sifətlərdə də bu cür qayda ilə gedəcəksən. Sifətləri bax, bu cür isbat edəcəksən. İnkar etmədən və bənzətmədən. Sonuncu fayda ilə dərsi bitirək inşallah. Deyir, dona sahabələrin dünya malından uzaq durmaları, yəni özlərini bağlamamaları. Sahabələrin dünyaya həris olmamaqları, bəli. Dünyaya meyl etməmələri, dünya malına bağlanmamaları, qani olmaqları və s. Saxlayaq burada dərsi. Bitirək. Allah dəstəyəm ki, Allah Taala xeyri müvəffəq eləsin. Allah Taala bizləri Peyğəmbər sallallahu aleyhi və səlləmin sahabələrinə oxşayan, onlara bənziyən, onlar kim etsin. Onlar kimi olmasaq da ən az onlara oxşayaq. Onların əməlini edə bilmərik, lakin oxşamaq lazımdır. Çalışmaq lazımdır ki, nəsə edək və kim də Allah yolunda çalışarsa, Allah subhanahu wa ta'ala onu yoluna yönəldəcək. Yəni oturub deməyək ki, mən də sahabələr kimi olmaq istəyirəm. Amma heç eləmir. Deyir, xeyr, onlar kimi olmaq istəyirsənsə, çalışmaq lazımdır. Nəfsinlə mübarizə aparmalısan, cihad eləməlisən. وَالَّذِينَ جَاهَدُوا ف۪ينَا لَنَهْدِيَنَّهُمْ سُبُلَنَا Kim bizim yolumuzda cihad eləyərsə, biz onu öz yolumuza yönəldərik. Burada cihadın mənalından biri İmam Mücahid deyir, nəfsinlə mücahidə aparmaqdır, cihad eləməkdir. Nəfslə cihad eləmək. Mənalından biri də odur. Sən Allah yolunda nəfsinlə cihad eləsən, Allah səni öz yoluna yönəldəcək.
Belə Allah bizi xeyrə müvəffəq eləsin. Allah təala bütün sahabelərdən razı olsun. Allah təala ümmətimizi islah eləsin, hər birimizi islah eləsin. Allah təala ailələrimizi islah eləsin, övladlarımızı qorusun. Allah təala bütün müsəlmanlara yardım eləsin. Harda müsəlmanlar varsa, çətinlik çəkirlərsə Allah onlara yardım etsin. Xüsusilə Fələstin bölgəsində Allah təala o müsəlmanları qorusun, hifz eləsin. Ölənlərini şəhidlərdən yazsın, yaralı olanlarına Allah şəfa versin, düşmənlərini də məhv eləsin. Subhanakallahumma bihamdik, əşhədu an la ilahə illəm, əstəğfiruka və tub ilik. Amin.